bəzi məkanlar var ki, onlar dünyanın ən qorxulu yeri adı ilə tarixə həkk olunub. Dünyanın əksər ölkələrində ölmüş insanları torpağa bastırırlar. Amma bir ölkə var ki, orada ölən insanları hündür qayadan asırlar. Filippində yaşayan İqorot qəbiləsinin insanları 100 illərdir ki, ölülərini tabuta qoyub bu qayadan asırlar. Bu, onların adətidir. Portuqaliyada olan bu kilsənin divarları insan sümüyündən düzəldilib. Bölgə insanlarının inancına görə 5000 fərqli insanın sümüyündən hazırlanan bu kilsə ölümün qaçılmaz olduğunu işarə edir. İngiltərədə bir vaxtlar əskərlərin qaldığı bu xəstəxana naməlum səbəbdən bu halı qalıb. 1878-ci ildən 1996-cı ilə qədər fəaliyyət göstərən xəstəxananın divarındakı yüksək dərəcəli asbest kimyəvi maddə səbəbindən içəridə qalmaq mümkün deyil. Rusiyanın Osetiya bölgəsində yerləşən bu məkanın ən böyük özəlliyi qeyri-adi evlərdir. Rəvayətə görə Osetiyalılar bu evlərin içinə ölülərinin cəsədlərini yığırlar. İtaliyanın Palermo şəhərində yerləşən Kapuçin yeraltı məzarlığı görənləri heyrətə gətirir. Minlərcə cəsədin sərgiləndiyi bu yerə girmək hər adamın işi deyil. 8000 cəsədin yerləşdiyi ölülər kilsəsindəki sonuncu meyit 2 yaşındakı Rossella Lombardo adlı qıza məxsusdur. Peruda yerləşən bu yerdə ölüləri torpağa bastırmırlar. Burada cəsədləri hava vasitəsilə qurudurlar. Bir çox insan qalıqlarının olduğu bu yerdə hələ də eyni mənzərəyə rast gəlmək mümkündür. Overtown körpüsü Milton yaxınlığında yerləşir. 1859-cu ildə tikilən ən böyük körpüdür. Buranın sirri və məşhur olmasına səbəb isə üstü açılmayan hadisələrin burada baş verməsidir. Ən maraqlısı isə odur ki, hər il yüzlərcə it özlərini bu körpüdən ataraq öldürürlər. İtaliyada Venesiya və Lido arasında qalan bu ada vəba xəstələrinin gətirildiyi yerdir. Buna görə də adaya Ölüm Adası adı verilib. Araşdırmalara görə burada 160 mindən çox vəba xəstəsi ölüb. Daha bir videomuzun sonuna gəldik. Videonu bəyəndinizsə, videonun altındakı bəyən düyməsini basmağınızı və Demədi Demə kanalına abunə olmağınızı sizdən rica edirəm. Hər gün daha maraqlı məlumatlarla görüşünüzə gəlməyə çalışacağım. İzlədiyiniz üçün təşəkkür edirəm.